Əlbəttə ki, mənə qarşı bu qondarma cinayət işinə beynəlxalq reaksiya olacağını açıqı mən gözləyirdim. Amma etiraf edirəm ki, bu qədər çevik olacağını gözləmirdim. Yəni, qısa bir müddətdə demək olar ki, Azərbaycandakı bütün qərb dövlətlərinin, səfirliklərinin münasibət bildirməsi əlbəttə ki, çevik reaksiyanı göstərdi. Öncə dəqiqləşdirim ki, çünki hökumət mediası saxta məlumatlar yayıb bu görüşlərdən. Ona görə dəqiqləşdirim ki, deməli, biz Avropa İttifaqının Bakıdakı nümayəndəliyində Avropa İttifaqının Bakıdakı səfirinin moderatorluğu ilə yalnız Avropa İttifaqına üzv olan dövlətlərin səfirləri və digər diplomatlar ilə görüşmüşük. Yəni, Böyük Britaniya səfiri ilə ayrıca görüşüm olub, ABŞ səfiri ilə ayrıca görüşüm olub, Avropa İttifaqının Bakıdakı nümayəndəliyində isə nümayəndəliyin rəhbəri və 9 ölkənin 4-ünün səfiri, 5 ölkənin də digər diplomatik nümayəndələri avqust ayıdır. Bütün səfirlər burada yoxdur. Amma Avropa İttifaqının bütün böyük dövlətləri bu görüşdə təmsil olunurdu. Belə görüşlər oldu və bu 3 günün ərzində baş verdi. Yəni, mənə qarşı cinayət işinin açılması ilə 3 günün ərzində demək ki, Qərbin ən önəmli 12 dövlətinin səfirləri mənimlə görüşmüş oldu və bu, əlbəttə ki, ciddi bir mənəvi dəstək idi. İlk növbədə mənəvi dəstəkdir. Və mən dediyim kimi, əlbəttə ki, bilirəm ki, onlar da fərqindədirlər ki, Azərbaycan artıq bütün qırmızı xətləri keçir və Azərbaycanda repressiyalar artıq Rusiya və Belarus standartına yaxınlaşır. Yəni, aydın məsələdir ki, Azərbaycanda repressiya çox yüksək səviyyədədir. Hətta mənlə bağlı məsələ olmasa belə, mənə qarşı cinayət işi açılmasa, mənim həbsim olmasa belə, Azərbaycanda onsuz da repressiyalar öz tarixi zirvəsindədir, tarixi rekordundadır. Amma hələ də əlbəttə ki, Rusiya və Belarus səviyyəsində deyil. Rusiya və Belarusda deməli, artıq beynəlxalq təşkilatlar bütün sərt sanksiyalar da tətbiq ediblər və orada artıq ölkənin daxilində real müxalifət fəaliyyəti göstərmək mümkün deyil. Yəni, ölkənin daxilində ya insanlar siyasi məhbusdurlar, ya da ölkəni tərk edib mühacirətdə siyasətlə məşğuldurlar. Real olaraq artıq nə Rusiyada, nə də Belarusda real müxalifətlə ölkənin daxilində məşğul olmaq mümkün deyil. Deməli, indi bütün dünya bilir ki, Azərbaycanı Rusiya və Belarus standartından, repressiyalar baxımından fərqləndirən iki mühüm faktor varsa, onun biri bizim varlığımızdır. Xalq cəbhəsinin, Milli Şuranın, mənim fəaliyyətim. Bu bir fərqdir. Bizim Azərbaycanı hələ də Rusiyadan və Belarusdan fərqləndirir ki, biz Azərbaycanda otura-otura, burada, belə deyək, o nisbi azadlıqlardan istifadə edərək, hökumətə qarşı real müxalifətçilik eləyə bilirik. Bunu etiraf eləmək lazımdır ki, indi nə Rusiyada, nə Belarusda etmək olmur. Və bu əsas fərqlərdən biridir ki, beynəlxalq təşkilatların da Azərbaycan hakimiyyətində münasibəti hələ Rusiya və Belarus kimi deyil. Bunu da bilmək lazımdır. İkinci fərq ondan ibarətdir ki, yəni bu məsələdə biz demək, hər ikisindən fərqlənirik Rusiya və Belarusdan. Amma bir faktor da var ki, orada biz Belarusdan geri qalırıq, amma Rusiyadan irəliyik. Bu da repressiyaların miqyasıdır. Repressiyaların miqyası baxımından əlbəttə ki, Azərbaycanda indi 300 nəfərdən artıq siyasi məhbus o deməkdir ki, Azərbaycan əhalisinin hər milyonuna demək 30 siyasi məhbus var. Rusiyada isə hər milyon əhaliyə 4 siyasi məhbus var. Yəni, maştab, miqyas baxımından Azərbaycandakı repressiyalar Rusiyadan belə sərtdir, amma Belarusdan geri qalır. Hələ Belarus standartına o, belə deyək, kəmiyyət göstəricisi baxımından da çatmamışıq. Yəni, əgər Azərbaycanda xalq cəbhəsi, Milli Şura faktorunda hökumət həbs edib sıradan çıxara bilsə və bu gedişlə də o miqyası da repressiyaların rəqəmlərini də böyütsə, Azərbaycan da olur Belarus və Rusiyanın biri və o zaman artıq beynəlxalq təşkilatlar üçün də heç bir səbəb qalmır ki, onlar da elə Rusiyaya və Belarusa olan münasibəti Azərbaycan hakimiyyətinə şamil eləməsinlər. Yəni, bunu bütün dünya bilir. Ona görə də mən başa düşürdüm ki, əlbəttə ki, mənə qarşı cinayət işinin olması, əgər bundan sonra həbs qərarı olarsa, həmin həbs qərarına, əlbəttə ki, reaksiyalar olacaq, ciddi münasibət olacaq.
Amma indi bu çevik reaksiya göstərdi ki, həqiqətən də bu belədir və mən hesab edirəm ki, bu çevik reaksiya ilə, əlbəttə ki, burada çox önəmlidir, ABŞ Dövlət Departamentinin açıqlaması, Avropa Parlamentindən gələn açıqlama və buradakı səfirliklərin mövqeyi, bunların hamısı razıyam ki, ciddi bir mesajdır. Bizə də, cəmiyyətə də, hakimiyyətə də mesajdır. Bizə o baxımdan mesajdır ki, yəni demək olar ki, mənim bu şərhimdir əlbəttə ki, mən onların adından vəkil edilməmişəm ki, ABŞ-ın, Böyük Britaniyanın, Avropa İttifaqının, digər beynəlxalq təşkilatların mövqeyini şərh edeyim. Mən siyasətçi kimi özüm hadisəni şərh edirəm ki, onlar bu reaksiyalarla bizə çatdırmış olurlar ki, apardığımız çətin mübarizənin fərqindədirlər, bu ölkədə repressiyaları necə tüğyan elədiyinin fərqindədirlər və bizə mənəvi siyasi dəstəklərini əsirgəmədiklərini və əsirgəməyəcəklərini ifadə edirlər. Bu, əlbəttə ki, ilk növbədə bu saat hökumətin hədəfində olan barəsində cinayət işi qaldırılmış şəxs olaraq mənim özüm üçün xoşdur, əlbəttə bunu hiss edəmək ki, təkcə Azərbaycan xalqının ən müxtəlif təbəqələrindən yox, həm də beynəlxalq aləmin, Azərbaycandakı vəziyyəti izləyən beynəlxalq təşkilatların da o mənəvi dəstəyini, onların da situasiyanı anlamasını hiss eləmək bu xoşdur, əlbəttə ki. Bizim cəmiyyətimizə mesaj verirlər ki, ola bilsin ki, demokratiya naminə onların qərb ölkələrinin atdığı addımları məsələn biz yetərli saymaya bilərik və çoxumuz elə belə də sayır, yetərli saymırıq. Amma hər halda onlar dəyərlərdən yanadılar. Hər halda onlar Azərbaycanı demokratik görmək istəyirlər. Onlar Azərbaycanın tam olaraq Belaruslaşmasına, Türkmənistanlaşmasına biganə deyirlər. Bax, bizə həm də bunun mesajını çatdırmaq istəyirlər ki, onlar əlbəttə ki, ola bilsin ki, çox şey eləyə bilmirlər, eləmirlər, yaxud hesablamaları belədir ki, hələlik bu qədər eləmək olar. Biz onu əlbəttə ki, hər zaman müzakirə edə bilərik, narazı qala bilərik. Amma onlar hər halda dəyərlərdən yanadılar. Azərbaycan demək ki, hakimiyyətinin özünün əsas siyasi rəqibinə qarşı belə bir saxta iş başlatmasını biganə deyirlər. Sadəcə üzlərini kənara çevirib, belə deyək, gündəmi başqa mövzularla məşğul edəmirlər. Onlar fərqindədirlər, etiraf edirlər ki, Azərbaycanda nə baş verir. Bu bizim topluma verilən mesajdır. Amma hesab edirəm ki, əlbəttə ki, hökumətə də, hakimiyyətə də bir mesaj var. Və məncə bu çeviş reaksiyaların bir motivi də buydu ki, Azərbaycan hakimiyyəti bir addım atıb, amma hələ geri dönməz xarakterli deyil bu addım. Hələ geri dönməz xarakterli deyil. Bu cinayət işi ilə bağlı, cinayət işi açılıb, amma heç bu deməli iddia ərizəsi tam olaraq icraata da götürülməyib. Hələ bu ilkin məhkəmə baxışıdır. Yəni hələ 19 avqustda məhkəmə qərar verəcək ki, həqiqətən də bu absurd işin məhkəmə baxışına götürürlər, yoxsa hüququn tələb elədiyi kimi bunu baxmaqdan imtina edib rədd edirlər. Məncə bu çevik reaksiya həm də ondan ötürüydü ki, Azərbaycan hakimiyyətinə incə, diplomatik şəkildə bir mesaj verilirdi ki, səhv yoldasınız və nə qədər ki proses görünməz xarakteri almayıb, bundan imtina eləmək lazımdır. Çünki beynəlxalq birlik əlbəttə ki, gözünü yummayacaq baş verənlərə. Hə, beynəlxalq birliyin iradəsini Azərbaycan hökuməti nəzərə almaya bilər, əlbəttə nəzərə almaya bilər. Bizim gözümüzün qabağında çox belə hallar var ki, beynəlxalq birliyin nə deməyindən asılı olmayaraq Azərbaycanın repressiv hakimiyyəti özü bildiyi repressiv qərarları verir. Ona görə də bu beynəlxalq birliyin ortada olan iradəsinə baxmayaraq Azərbaycan hakimiyyəti mənimlə bağlı o neqativ qərarları verə bilərmi? Prinsipcə verə bilər. Amma beynəlxalq təşkilatlarının da mesajı budur ki, belə qərarların verilməsi yeni bir başlıq açacaq Azərbaycan beynəlxalq birlik danışıqlarında, yeni bir müzakirə predmeti, yeni bir gərginlik mərkəzi olacaq. Yəni, üstündən keçilməyəcək. Bu işin üstündən keçilməyəcək. Bu, əlbəttə ki, Azərbaycan hakimiyyəti üçün də müəyyən bir hər zaman suallar, problemlər yaradacaq və Azərbaycan hakimiyyəti yaxşı ölçməlidir ki, nə sərf edir ona? Onun öz baxışına görə, o qərarlarını verəndə nə mənim, nə beynəlxalq birliyin mövqeyini nəzərə alası deyil. Azərbaycan xalqının mövqeyini çoxdan nəzərə almır, öz marağından çıxış eləyəcək və ona görə də ona imkan verilib indi hesablasın ki, bəli, sən öz rəqibini şərlədib həbs elətdirə bilərsən, amma buna görə də yeni risklər yaranacaq Azərbaycan hakimiyyəti üçün.
Bəlkə münasibətlər daha başqa bir səviyyəyə keçəcək Azərbaycanla. Və ona görə də Azərbaycan hakimiyyəti indi soyuq başla, soyuqqanlı şəkildə vaxtları da var. Hesablamalıdırlar, qərarlarını verməlidirlər. Onlar istənilən halda öz maraqlarından çıxış edib bu qərarı verəcəklər. Bizim isə bu məsələlərdə, mən əvvəllərdən də demişəm, dəyişəcək heç bir işimiz yoxdur. Çünki mən heç zaman qanunları pozmuram, qanunsuz heç bir addım atmıram, yəni hökumətə mənə qarşı repressiyalar üçün bəhanə vermirəm, amma eyni zamanda, bu da mənim prinsipial mövqeyimdir, hansısa bir təhdid nəticəsində, o cümlədən mənə qarşı başlanan cinayət işinə görə, yaxud mənə qarşı cinayət işi başlamaq üçün işgəncə ilə kimlərdənsə alınan ifadələrə görə nə strategiyamı, nə taktikamı, nə ritorikamı indiyə qədər dəyişməmişəm. Bundan sonra da dəyişmək fikrim yoxdur. Azərbaycan xalqının demokratikləşməsi üçün, bu ölkənin demokratikləşməsi üçün prinsipial mübarizəmiz sonradək davam edəcək.